Vəzirin xanımının öz qulamına vurulması xəbəri qısa müddət ərzində bütün şəhərə yayıldı. Hamı bu hadisə haqqında danışırdı. Qadınlar bir yerə toplaşan kimi dedikodu edir, vəzirin xanımını qınayırdılar. Vəzirin xanımı qulluqçusuna vurulub. Deyirdilər. Vəzirin xanımı bu söhbətləri eşitdikcə çox üzülürdü. Öz-özünə. Onlar Yusufun gözəlliyini görmədikləri üçün belə rahat danışırlar. Deyirdi. Odur ki, bu dedikodulara son qoymaq istədi. Bir gün o, Misir varlılarının xanımlarını evinə ziyafətə dəvət etdi. Qonaqlar gəldikdə onlara qabda alma təklif etdi. Qadınlar almaların qabığını bıçaqla soyan an, xanımın əmri ilə Yusuf qonaqların qarşısına çıxdı. Yusuf qapıdan içəri girəndə, qadınlar onun gözəlliyi qarşısında özlərini itirərək bıçaqla alma əvəzinə əllərini kəsdilər. Hər kəs donub qalmışdı. Yusuf necə də yaraşıqlı idi. Onlar heç vaxt belə yaraşıqlı insan görməmişdilər. Bu nədir? Bu insan deyil, bu bir mələkdir. Deyirdilər. Artıq vəzirin xanımını qınayan qadınlar da Yusufa heyran olmuşdular. Vəzirin xanımı qadınlara: Yoldan çıxarmaq istədiyim üçün məni qınadığınız gənci gördünüzmü? Mən ona aşiq oldum. O isə məndən imtina etdi. Amma mənə qarşı belə davranmağa davam edərsə, mən onu zindana atdıracağam.